Namik bəy, buyurun. Əvvəl axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Salamlayıram. Qurbana da məsləhət görərdim ki, yəni ki, düzdür, biraz tez qərar verirsən. Qırmızılar çıxıb, yəni ki, həyəcan, biraz həyəcanı azalt ki, hər halda orada 1000-5000-də qalıb, 1000-5000-i çalışıb, axıra biraz həyəcanınız azalt ki, bax da, bax gör, fikrivi cəmlə bir dənə qutu ses. Yəni, baxma qıraqda, məsələn, İlqar deyir ki, çalış ondan aşağı at, nəyəm, kimsə deyir ondan yuxarı, özün öz fikrivi tamamla bir dənə qərar ver, yəni, çalış həyəcandan çıxasan, belə olmaz yoxsa. Əsas oldu ki, tələsməyəsən. Bəli, və qutunun sesini. Sizin qərar. Hansı qutu? Oyunun əvvəlində Qurban bəy sevindik. Əsas oyuncu olduğuna görə. Amma indi təəssüf hissi keçirirəm. Bizim deyim, çox böyük təəssüf hissi keçirirəm. Haqqı böyük, təəssüf ki, ləkəs edəm. Buyurun. Hansı qutu? Hələ bir ki, mən göyləri sesmirdim, ürəyim, mən hamısı qırmızı vardı. Bu çox maraqlı bir şeydir. Buyurun, Fatma xanım. Hər kəsi salamlayıram, hər kəsin axşamı xeyir olsun. İnanın ki, siz ora çıxanda mən işləməzdim ki, siz şanssız insansız. Çünki bugün hamı, hər kəs hazır idi ki, bugün o çıxacaq, o olacaq. Heç gözləmədiyimiz halda Qurban bəy siz çıxdınız ora. Yenə də özünüzü şanssız hiss eləməyin. Və mən sizdə bir məğruruq gördüm ki, nə qədər də məbləğ getsə, siz məğrur dayandınız. İnşallah götürərsiniz məbləği. Əvvəli gəlincə axırı gəlsin, inşallah. Uğurlar sizə. Buyurun. Sağ olun, Fatma xanım. Bir nömrəli qutu. Bir nömrəli qutu və qutunun sahibi İlham Şirinov və diqqət. Hamıya diqqət. Buyurun, qutunu açın və sonra mən sevindirici bir xəbər deyəcəm. Buyurun.